Bir grup Gazi Emek ve Əhalinin Sosial Müdafiəsi Nazirliyi qarşısında etiraz aksiyası keçirib. Onlar aylık muavinat ala bilmədikləri kimi ailə üzvlərinin də muavinatlarının kəsildiyini bildiriblər. Qazilər Sahil Babayevlə görüş tələb ediblər. Təfərrüatlar video reportajda. Ruslan mətləb oğlu. Hansı səbəbdən gəlmisiniz bugün Əmək və Sosial Müdafiə Nazirliyi? Bir il bundan qabaq bunlar mənə dirəmişdilər, sənədləri gətir, şəhadətnaməni gətir. Mən şəhadətnaməmi almışam. Vermişəm VTK. VTK göndərib. İndi mənə bunlar bir dənə cavab versin, ya mənə qrupumu versinlər, ya da ki mənə bir şey eləsinlər. Mən kirayə qalıram, bir dənə anam pensiya alırdı, onun da pensiyasını kəsdilər. Biz hara gedək? Kimə deyək biz dərdimizi? Avqust ayından pensiyasını kəsiblər, onu da aparıb komissiyadan keçirmişəm. Onu da aparıb komissiyadan keçirmişəm, hələ cavab yoxdur. Hə. Və biz nağayram. Mən də müharibə iştirakçısıyam, qaziyam, bu daha. Bax, bu mənim hamısı, bana şəhadətnamə. Xəstəlik haqqında şəhadətnamə. Bak, mən epilepsiyadır məndə. Mən bu dərmanlarla qaldım, bak. Bak, daha. Mən bunlarla yaşayıram. Defagin. Bir də bu naşatırı. Mən ürəyim gedəndə mənə bunu elədirlər. Mən metroya minə bilmirəm. Metroya minləm, hər dəqiqə mənim ürəyim gedir. Mən kimə deyim dərdimi? Hansı... Para gedir. Bura nə qədər müraciət edirik, bizim müraciətə baxmır. Deyir, ged maraqlanarım. Mən hara gedim, mən kimə deyim? Mən kirayədə qalıram. Mən evimin kirayəsini verə bilmirəm. Mən 2 ayda evimin kirayəsini verə bilmirəm. Ya mənim əlilliyimi versin, ya da mənə bir dənə iş versin, gedim işləyim. Məndə qapalı kəllə beyin travması, baş beyin sirkələnməsi, barotravma, 14B, qapalı kəllə beyin travması, partlayış travması, hamısı buradadır. Mənə dedilər, get bayramdan sonra gəl. Mən gəlmişəm, bax gəlmişəm, mənə maraqlanın da, düşün bir üst qapıya, gəlin maraqlanın da, nə qədər biz sizin ayağınıza gələk. Bir il bundan qabaq məni dəng eləyirdilər. Gətir şəhadətnaməni, şəhadətnaməni gətir, sənə pensiyonu verər. Bax, gətirmişəm də, indi niyə maraqlanmışsınız, indi niyə zəng eləmişsiniz? Gərək elə beləntisi yola həmişə, hə? Biz də insanıq, biz... Mən müharibəyə gedəndə sentyabrın 21-i. Mən getdim müharibəyə, dedilər gələndən sonra hər şey yaxşı olacaq. Gəldim, anam pensiyası kəsdilər, budur yaxşılıqları. Budur qaziyə qoyduqları örmək. İstanbul Eynur, Astara rayonu sakini, Astaradan gəlmişəm. Mənim də yəni problemim sosial məsələlərlə bağlı, bir də mənim bu əlilliyimlə bərparla bağlı dəfələrlə söz verdim. Mən gördüyünüz kimi Nizami rayonunda yerləşən Əmək Əhalı Sosial Müdafiə Nazirinin Sahib Babayevin qəbul bölməsinə gəlmişəm. Yəni işlədiyi, oturduğu yer ünvana gəlmişəm. Üçüncü dəfədir gəlirəm. Bu barədə dəfələrlə Ali Baş Komandana, Canan Prezident İlham Əliyevə, həmçinin Mehriban xanım və Canan Prezident İlham Əliyevin canablarına müraciət etmişəm dəfələrlə ki, mənə köməli göstərsinlər, xahiş etdi. Bu barədə televizor qalmadı, çəkiliş qalmadı, ofisi qalmadı. Mən də çəkilişinlə gəlməmi də sərarından xahiş etmişlər, gətirmişəm ki, buradan bizim yalandan adından qazilərə deyirlər ki, hər şey təmin olunub, hər şey təmin edilib. Bu, gördüyünüz kimi bu Sahil Babayı. Bu, Əmək Əhalı Sosial Müdafiə Nazirliyi. Sahil Babayı yanımda. Yəni mən də açığı deyim, özüm də müharibədə könüllü olmuşam, könüllü iştirakda olmuşam. Füzulinin Qarxanbəli kənarı ərazisində düşmənin atılan top mərbisindən, tank mərbisindən deyək, bədən xəsarətləri alaraq, döyüşə baxmayaraq, sağlamlığı itirərək, yaralı olaraq baxmayaraq mən müharibəni davam etmişəm. İndi də mən də sözünü bu Bakıda kirayədəyəm. Yəni yenili getməmiş, əslində yeni bizim yerimizimiz deyil. Biz əsas bizim yerliyimiz odur ki, şəhidlərimizin ruhuna dua etmək, şəhidlərin ailə üzvlərinə başsağlığı vermək, onları axtarır, onların yəni yanında olmaq əsl bizimki bayram odur. İndi də əsas söhbətimi dəvə gətirirəm ki, mən gəlmək səbəbim ondan ibarətdir ki, gördüyünüz kimi Əmək Əhali Sosial Müdafiə Nazirinin qarşısına gəlmişəm ki, mən öz haqqımı tələb edim. Haqqım da tələbatı ondan ibarətdir ki, mənim əlilliyim niyə bərpa etmirlər? Dəfələrlə, sosial şəbəkələrlə, televiziyaya hər tərəfə suallara cavab tapılıb ki, gör mən Rüstəm Elnura köməli göstərəcəklər. Hanı köməli göstərəcəklər? Gördüyünüz kimi yenə dəfələrlə mənim əlilliyim bərpa etmirlər. Gördüyünüz kimi bu dərmanları da ala bilmirəm. Vəziyyətim get-gedə ağırlaşır. Bu dərmanlarda mənim adı imkanım yoxdur ki, mən bu dərmanları alım. Bu barədə bütün insanlara tuturam, vətəndaşlara, bütün dövlət sektorlara, dövlət vətəndaşlığı, hər kəs kimlər varsa hamısı məni izləyən tamaşaçılara, dinləyən tamaşaçılara, bizi baxıb səs verən tamaşaçılara xahiş edirəm ki, bu barədə öz fikirlərinizi
öz bildiklerinizi, kömək dəstəkliyinizi əsirgənməsin. Bir alaqa nömrəsi ver. Mən də telefon nömrəmi deyirəm 050-529-5039. Adım da Elnordi, 2-ci Qarabağ Könlü Qazısıyam. Gördüyünüz kimi bu məktublar da əlimdədir. Gördüyünüz kimi hələ bu məktubun 3 dənəsidir. Hələ çox sayılır məktublar evdədir. Mən özüm də bir aydan çoxdur gündür, faktı Bakıdayam. Özüm kirədə qalıram, kirəyin pulunu verə bilmirəm. Bu barədə dəfələrlə xahiş etdim ki, mənə köməri göstərin. Birincisi Ali Başkomandan, cənab prezident. Bu bax sizin sərancanınızla, sizin verdiyiniz əmri tapşırığına, döyüşlərə, dəmir yumruğun sayəsində yumruğunuzu yüksəkə qaldırdı. Düşmənin başından zərbələr endirdik. Düşmənin başına oyunları gətirdik və onu iti qovan kimi öz işğalımız torpağı ərazisindən rədd etdik. Sizin sayənizdə, siz də bu verdiyiniz, gördüyünüz bu medallarla, bu medallar boşuna verməmişsiniz. Çünki zəhmətimizi, əziyyətimizi də vermişsiniz. Görün, bunlar boşuna verilmir. Cənab prezident, siz də səsimizi eşidin, bizim səsimizə səs verin, köməli göstərin, xahiş edin, artıq belə olmaz. Mən burada gəlmişəm ki, Sahil babayı rəsmi şəxsən özü bizi üstün qəbul eləsin. Əgər vətəndaşdırsə, vətəndaş qəbul eləmirsə, bizim kimi qəhrəman oğulları da qəbul etmirsə, onda bu Sosial Əmək Əhali Sosial Müdafiə Nazirliyinin binası nəyə lazımdır, nəyə gərəkdir? Bir də məni bağlasınlar, bilər ki, heç kəs yoxdur, insanlar da cəmiyyət işini bilsinlər. Əliyev Sərxan Musoğlu, Asurayın adı olmuşam. Müharibə iştirakçısıyam, üçün Qudur Qarabağ əliyəm. Mən müharibədə olamam vaxtları, yəni mən bizlərə deyilirdi ki, bütün məişət problemimiz, heç bir problemimiz olmayacaq, xalq yaxşı yaşayacaq, heç bir problemi olmayacaq. Yəni, satdıq, elə, mən evə yaralanıb gəlmişdim, elə, evə satana yaxın. Arası Mart ayının 27-sində mən atam 2-ci qrup Qarabağ əlli, 1-ci Qarabağ müharibəsi əllidir. Yəni maraqlana bilərsiniz ki, atam necə döyüşçü olur, mən özüm necə döyüşçü olmuşam, ona maraqlana bilərsiniz. Yəni Mart ayının 27-sindən atam pensiyası kəsilib, almır. Başa düşdüm, bütün bədən nahiyyəsi qəlbə ilə doldu. Amma mən müharibəyə gedib, yaralanıb gələndən sonra, yəni verilməyib də, yaralanıb gəldim, ondan sonra verilməyib. Yəni məqsəd nədir də? Yəni fikir, məqsəd, yəni heç bir hansı sənəd istəyiblər, sənəd gətirib verilib. Oktyabr ayından sənəddən hamısı verilib. Dekabrın 3 günü yalvar yaxarında sistemə vurulub bu. Dekabrın 3-dən bəri, dekabr 3-dən deyil, mart ayından fırda dekabrın 3 günü vurublar sistemə. Hələ də bir xəbər yoxdur da, hələ də bir heç bir xəbər yoxdur. Borc almadığımız heç bir adam qalmayıb. Yəni Qarabağ əlinin başa düşdüyün elə rəftar edirlər ki, yəni gedib ondan bundan borca pul alırıq da ücret biz. Yəni məqsəd nədir də? Hara kim gedəcək də bu? Məqsəd, nə eləmək istəyirlər də? Belə bir pismasın, üzr istəyirəm ifadəmə görə. Yəni belə gününüz kim gələcək bu? Al, nə bilmi, Səviş var, xırdalanı Səviş, hamı tanıyır onu. Trans. Yəni, Bəsiz olun da. Yəni bu o qədər yoxdur da. Həqiqətən, gülürsünüz də, həqiqətən onun qədər yoxdur. O deyir ki, qazilərə endirmə deyirəm. Də, faizini salıram aşağı, nə bilmi, üzr istəyirəm ifadəmə görə. 20 manatsa, 30 manatsa salır 20 manata, 30 manata da. Bu bizim öz haqqımızı verir. Səviş bizə görə fədakarlıq edir, bu adam fədakarlıq eləmir. Bu niyə görə oturub burada? Yəni, çatmıyım da. Mən özündən başqa, Məhəmməd Əmin Hüseynzadə, Fikrət qardaşımız, Sabınçı rayonu sakinidir. Yəndən də bir qonşu, qapı qonşudur. Bu da hörməti izləyicilər. Özü də dəfələrin iki elin asma xəstəsidir, dərmanını təqdim edər. Müharibədə elə bir ki, cədində intinə edir. Nə mənada? Nəfəslikdə, sinir nəfəsdə, yəni ki, asma xəstəliyi ilə, boğulmalıqla. Bu da onun bütün diaqnostik xəstəlik kağızları. Gördüyünüz kimi... Bütün... Müharibədə iştirak edibdir. Yox, müharibədə, bu açıq deyim, müharibədə iştirak edəmir. İştirakdə, burası deyil, yarımçıdırda yanıb, amma müharibə iştirakçısı şey verilmir. Amma zaten bunun sənədlərlə bağlı, gətirilməyə gətmişəm ki, bunun qruplu versinlər. İçin məsələn, mülkü kimi pensiyasını ayırsınlar. Bundan dərəcəli versinlər. Burada həkimin ağır dərəcəli yazıb asma, boğulma, nəfəs tutulması, nəfəs burxuları tutulması. Mənimlə yenə qapı qonşudur, mənim dəfələrlə özüm onu skoraya çatdırmışam. Vəziyyəti ağır olanda tez həkimə çatdırmışam. Bunu pensiyaya təyin etsinlər, köməli göstərsinlər, xahiş edirəm. Öz adımdan, yəni bu qardaşın adından, qardaşın ailə üzvlərinin adından da xahiş edirəm. Burası o çox danışa bilmir, danışanda da ona boğulma səbəbləri baş verir. Onun üçün mən ərazidə danışıram. Xahiş edirəm, hörmətli izləyicilər, cənab prezident İlham Əliyev, Mehriban xanım Əliyeva, sizlər hamınıza üz tutub deyirəm. Bir vətəndaş kimi, bir qazi kimi, necə deyək,
Bir vətənpərvər oğul kimi sizdə hamınızdan rica və xahiş edirəm ki, deyirsiniz, dəmir yumruq, güc birlikdədir, sıx bir bərabər olmalıyıq. Hamımız da istəyərik ki, hamımız bərabər olsun. Çünki başqa ölkə, digər ölkələrdə bizə baxıb gülünc vəzini saxlamasına deməsinlər ki, azərbaycanlılar birbirinin qanını içirlər. Mən elə ki, qohumum onkoloji xəstədir, ağır xəstədir. Mən birinci xanıma məktub yazmışdım ki, yəni dərmanlarla bağlı mənə maddi yardım verəsə və yaxud da ki, belə köməkli göstərir. Qohumunuz üçün? Qohumunuz üçün, yaxın qohumdur. Gəldim onkolojiyam müdür müavini Fərəh xanım var. Fərəh xanıma yaxınlaşdım ki, yəni belə-belə də məktub gəlir, cavabı da budur. Dedilər ki, Fərəh xanım baxır da, o işlərə Fərəh xanım baxır. Yaxınlaşdım Fərəh xanımın yanına. Fərəh xanım deyir ki, bizim xəstəxanada bu dərman yoxdur. İsrarla mən biraz israr elədim ki, açıq deyək də, bu dərman yoxdur. Xəstəxana bütçəsi deyilən bir şey var da. Mənim əsas dərmanım yoxdur. Nərmanovdan götürürəm. Deyəbə bu dərman hər mənə heç yerdə məhz tapılmır da, sizlə ben çox yerdə tapılmır. O dərman deyib ki, Nərmanovda olur, deyib ki, gedirəm hər ay, qol çəkirəm, aylıq dərmanımı götürürəm də. Mən ona baş saldım ki, yəni, belə bir şey var da, yəni apteklə əlaqə saxlayın, yəni hər şey sizin əlinizdədir də, apteklin yerində deyirəm, başa düşürəm. Qaydım o mənə dedi ki, onkolojiya müdür müavini mənə deyir ki, erməniyə güllə atan oğlana deyir ki, sən ermənisən, mən səni necə başa saldım? Ermənisən. Qayıtdım nə deyim? Deyir ki, sən erməni dilində başa salıb. Mən sənə deyirəm ki, sən ermənisən. Mən kim oğlana deyir ki, sən ermənisən. Halbuki erməni güllə atıb qayıdan adama. O da bilir ki, biz qazilərin ən həssas nöqtəsi odur da. Mən o nəsə başqa bir söz deyisikdə kəsərdim. Mən o sözü mən özümə götürmədim. Yəni, o gün mən 3 gün dalabadal, skor, yəni üstümdə oldum. Yəni, üstümdə skor işləyim həmin o cümlənin üstündə. O elə belə cümlə də öldü, yəni. Yox, mən bu səfərdə heç yerə getdi yoxdur. Mən göndəriblər mənim sənədlərimi Bakıya. Mənim indi gəlib, mən anamın pensiyasında kəsib. Niyə kəsməlidir? Aparıb bu şeydən də keçmişəm, komissiyadan da keçmişəm. Bir ay deyə mən onu keçmişəm. Hətta bəs dinində də yığılmışam mən sonra. Biz İni Partiya bu nazirliyin qəbul, yəni əsasən giriş deyəkdir. Əsas girişdən bizə dedilər ki, siz qabağa keçin qabula, qabul məsələlərdə sizin işlərinizə baxılar. İndi biz də üzümü tuturuq qabula. Çünki mən üçüncü dəfə də gəlirəm. Açığı deyin ki, məndə sinir yüksəkliyi var, mənə burada əsəb gərginlik olmaz. Amma burada adamı əsəb gərginlik edərsə, burada başqa səbəblər baş verə bilər. Qabul tağın qarşısındayıq. Hədə evdən. Burada Salih Babayın rəsmi özündən burada görüş olmasa, buradan bir adamın tərbənası deyil. Yəni, buradan bütün hamısı izləyir, bizi dinləyir. Xahiş edirəm ki, hər kəsdən ki, bizə dəstək olsunlar, bizə səs versinlər, səsimizə səs verib, biri bizə bir yolu göstərsinlər. Biz nə eləyək? Hara gedək? Kimə müraciət edək? Biz azərbaycanlı gedim onda Amerika səfirində otururum. Orada çəkim deyim ki, Amerika, Fransa, sizdən kömək istəyirik, siz köməliyin. Olmaz axı, çünki azərbaycanlıyı azərbaycanlıdan istəyirik. Öz haqqımızı, öz bizə payımıza düşən nə payımız varsa, haqqımızı itirməyəsinlər, haqqımızı geri versinlər. Çünki biz haqqımızı tam axırına qədər, borcumuzu nə varsa, hər şeyi yetirmişik, torbaqlarımızı. Bizim kimi olanların, şəhidlərin sayəsində 30 il həsrət çəkdiyi torpaq geri qayıdır. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.